Bizim kəhddə 30 yıldır bizim başımızda Ermənin topu çayını görsə bizim başı yığar. Elə adam var ki, İlmədə çıxıb gedir, top tülesəsə eşidilmir. Bizim kəhdimizdə nə qədər şərt demişim, o adamların biri bir kəhddə bir şəhidin tabutuna girməyib. Birinin məzarını qazmayıb, indi hamısı qazdan çağırıb gəlir, səndə hamısını evə gəlirlər. Hətta 2016-cı ildə yazdan evləri dubarı indi bir də yazdılar. Kanalımıza müraciət edən Rafiq Əliyev bildirir ki, 2-ci Qarabağ müharibəsi dövründə həyatyanı sayəsində düşən mərmi nəticəsində evinə zərər dəyib. Deyir ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları zərər dəymiş əmlakları qeydə aldığı zaman Tərtər rayonuca hakimiyyəti əməkdaşı onun evinin qeydə alınmasına icazə verməyib. Vətəndaşın şikayətlərindən sonra evinə baxış keçirilmədən qeydə alınıb və müxtəlif aidiyyatı qurumlara müraciətlərinə baxmayaraq dəymiş ziyan kompensasiya edilməyib. Təfərrüatlar video reportajda. 44 günlük vətən müharibəsində kəndimizdə dəyən ziyan adam, damada da ziyan dərdiyim, mən də o ziyan çəkmiş vətəndaşlardan biriyəm. Hal-hazırda 44 günlük gedən müharibəmizdə biz zəfər qələbəsiylə torpaqlarımız işğaldan azad oldu. Bu mərtəbədə bir öz xalqımızda, prezidentimizə təbrik edirəm və Ali Baş Komandanın qələbəsinin nəticəsində torpaqlarımız işğaldan azad etdik. Mən də prezidentimdən xahiş edirəm ki, 44 günlük gedən müharibədə madə bu ölkən vətəndaşı olaraq sizdən də xahiş edirəm ki, mənim də şəhətimə baxarsınız, nəzərə alırsınız bu müharibədə, mənim də evimə ziyanə dəyib, Fövqəladə Hallar Nazirliyinin işçi qrupu bizim kəndə gəldi, komissiya aparadılar, evlərə, bütün evlərə hamısına baxış getirdilər. İcra nümayəndəsimiz, yer icra nümayəndəsi, hamısı biz cətifin iştirakı olmaqla bu işi o adam, yəni o adam icra eləyirdi. Bütün evlərin hamısına girib bir-bir baxırdılar. Bütün evlərin hamısına baxışda getirdik. Bizim evə, hətta bizim həyat evə də gərəklik baxmadı. Fövqəladə Hallar Nazirliyinin işçi qrupu gəldi bizim kəmsiyyədə. Evə baxanda gəldi bizim kəmsiyyənin qapıda çıxart apardı. Bizim evə qoymadı baxış keçirməyə. Baxdı, getdi, qapanın kəlinində evə baxış keçirəndə mən getdim orada Lətifə dedim ki, Lətif, bizim evə baxamayız baxı. Bizə bax, maddə deyir, qarşıda maddə deyir ki, sənin evə gəlib baxa yıxılar, onun üstə yazmıyor yıxılar. Dedim, ne deyir ki, yazmıyor yıxılar. Nəyə bilim, mənlə prinsip aparəndə, intrigiyyət aparəndə, kim arxəndə bilmirəm, onun arxasında kim bilmirəm, öz bildiyin eləyir. Getdim, bizi hakimiyyətinin qəbuluna, o da mən Sivas'ta xanım vardı, mənə qəbul edirdi. Dedim ki, mənə dedi ki, get Lətifə deyən ki, orada ikinci siyahı var, sən adın yaşında ikinci siyahıya. Gəldim orada tutdum, gəldim mənə adım bir adı siyahıya. Kəmsiyyə gəldi ikinci dəfə, dubarədə, ikinci dəfə kəmsiyyə dəfə qapıya çatanda, gəldi kəmsiyyə qapıda falandı, getdi da evə baxış keçirmədilər, evə baxıb axt yazmadılar. Evə baxmamış axt yazdı, dəvədən sonra mənə axt yazdı, gətdi. Mənə dedi ki, bura qoç çək. Dedim, nə qoç çək, oxu görəm, mənə deyir ki, sənin evinə müharibədə ziyan dəyməyib. Bax, bax, gör. Bax, bax, belə 2016-cı ildə olmuş, bax, onlar hamı görsün, bax, orada elmir, sən tabaq tutursun, bax, onun əli var, özünü gətirib, sırıb, elə 5 yərdə özünü göndərmişəm, onun çox tabaq bayıqı tutulur. Bax, belə hala baxır, belə, yəqin mən, gördüm mən kəsabımda, yəqin mən pulum olmadı, mən pul verməmdir, müşvəsiz verməmdir, mən mümkün çəkmədilər. Bizim kəhddə 30 yıldır bizim başımızda Ermənin topu çayını görsə bizim başı yığar. Elə adam var ki, İlmədə çıxıb gedir, top tülesəsə eşidilmir. Bizim kəhdimizdə nə qədər şərt demişik, o adamların biri bir kəhddə bir şəhidin tabutuna girməyib. Birinin məzarını qazmayıb, indi hamısı qazdan çağırıb gəlir, səndə hamısını evə gəlirlər. Hətta 2016-cı ildə yazdan evləri dubarı indi bir də yazdılar. Özünüz görsünüz, bax, bələsi görsünüz. Bax, mən tümət edəyəm, mən öz vəsaitim, məsələn, usta çağırdım, gətdi. Bax, bədəqlən yerim, bax, düzəltdi. Evim, bax, bax, görsünüz. Bax, şifrəm, bax, şifrə gətdi. Orada, bax, yamaq gətdi, bax, görsünüz, hazırda. Bax, bax, bələs, bax, bax, görsünüz, bax, bax, tatlı burdan görülür. Bax, görsünüz, şeydə, bax, dəmiz qoxşam, bax, şifrə gətdi, bax, görsünüz, bax, çəkin. Bax, xaşın, bax, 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 görsünüz, bax, şifrə, bax, bax, görsünüz. Bax, mənim indi ona imtihanım yoxdur, bax, onu düzəltdim mənim, bax, helə qaldı, bax, görsünüz.
Bax mən kimə gedim deyim. Bax mən gəlsə bax kimə. Bax 3 dənə mərmi bax bu qoşun pəsdə 32 50 metrdir. 2 mərmi də üstəki qoşun. Hamısı arası 50 metrdir. 5 dənə mərmi düşüb bax bu həyətə bax. Həyətə. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən Azərbaycan Respublikasının baş prokurorla Azərbaycan Respublikasının Fəvqəladə Hallar Nazirliyində insan hüquqlarının vəkili Səbinə xanım Əliyevə məktub yazmışam. Mənim məktubum heç bir cavabsız qaldı. Hansına gedirəm, prokuratura gedirəm, deyirəm mənim şəhətimə baxmadan mənə deyirlər kim baxmır, deyirəm Lətkomu, deyir Lətkomu, sən də kiməçiliyi var. Mənə izlədikdən yerifə, prokurorluqdan, gedirəm prokuraturaya. Dedim ni din dedim gelin dedim dile niye dedim nasıl konu diye sen onu şey yapıp dedim onu da sorsu dedim fevkalade hala dedim bize bunun maliyeti var top semof bilmem ne şey bakır fevkalade hala nazirin kişinin tahtası nazirin devlet ayetini değişti top semof ma diye çok kolatif dedim bilmem nasıl ne diye latif dedim soracağım sen öyle bakım diye bu latif bu kendi ne diye bilmem bu rayonu latif idare ediyor. Rayonun yerisi lətifdir, mən bilmirəm, bu kimi əxin güvənir. Bilin bundan qabaq qırmızı xaç getdi, kətdə cəmatı pul paylədilər. Cəmatı təxilib edilər. Yetim, yetim, təxil paylədilər ki, gedin əkin, təsəfatını atırın, toxum götürün. Lətif o təxilmaq vermədi. Məsələ ilə bağlı Tərtər rayon icra hakimiyyəti tərəfindən mövqə almağa çalışdıq. Oradan məsələni araşdırıb bizimlə əlaqə saxlayacaqlarını bildirsələr də günlər keçməsindən baxmayaraq əlaqə saxlanmadı.